Onlar üçün sən müqəddəssən. Oğlun üçün daşdığı sır. Anan üçün nümunə şərəf. Ailə üçün rahat və təmiz ev. Gecə dualarında səni xatırlayırlar. Sən isə kiminlə səhəri qarşılayırsan bilmirlər. Ümumi masada gülümsəyirsən. Oğlun isə gözlərini aşağı dikir. O daha çox bilir, nə bilməliydi. Amma susur, çünki səni sevir. Sən ona öyrətmisən heç kimə demə. Səni qorumaq üçün dodaqlarını bağlamışdı. Oğlunu qalxan kimi istifadə etdin. O isə sənin kölgən oldu. O hər şeyi gördü, amma sənin üçün sustu. O hər şeyi bildi, amma sənin imicinə sahib çıxdı. Sən oğlunu yalanın arasında qoydun, ailəni isə gözləri bağmış şahid etdin. Sən onu özüylə apardın haqq qazandırmaq üçün, başqalarının gözündən maska kimi. Gecələr o özünə soruşurdu, anam niyə mənimlə deyil? Sən deyirdin, bu bizim sirrimizdir, amma sirri içində çürüyürdü. Uşaq həqiqətə və işığa inanmağı öyrənməmişdi. Əvvəlcə yalan danışmağı öyrənmişdi. O yad əlləri gördü, qeyri-adi sözləri eşitdi. Hər dəfə ürəyi qışqırdı, amma dodaqları sustu. O hər şeyi gördü, amma sənin üçün sustu. O hər şeyi bildi və uşaq vaxtını ödəyirdi. Sən oğlunu günah və ailə arasında qoydun. Susmaqdan başqa seçim buraxmadın. Mən artıq kiçik deyiləm. Sadəcə istədim ki, sən anam ol. Amma bil ki, susqunluq əbədi deyil. Ən qaranlıq gecədə sona çatır. Bir gün o gözlərinə baxacaq və hər şeyi deyəcək. Göz yaşsız. Onda sən nəticələri görəcəksən. Ya o şişədə boğulacaq, ya da qaçışda dərd tapacaq. Və bəlkə də sadəcə gedəcək. Səni tək buraxaraq bütün həyatı boyu yalanla yaşamış olduğunu göstərəcək. O hər şeyi gördü və həmişə xatırlayacaq. O hər şeyi bildi və uşaqlığını ödəyirdi. Sən xəyanət etmədin həyat yoldaşına. Sən oğluna xəyanət etdin. Qayıt. O hələ səni ana deyə çağırır. Hələ gec deyil.